Top meydandan çıkıyor. Derhal out yönetir Qarabağ futbolçuları. Golle ötürmə cərmə meydançasına və burada zərb olacaq Mikel. Təhlükəli ola bilər və gol! 1-0 Qarabağ hesabı açır. Zubir. Bir daha baxırıq. Mikeldən ötürmə Zubirə və Zubir Bəhlul Mustafazadənin ayaqları altından topu qapıya göndərir uzaq küncə. Ozobic, ara ötürməsi Zubirə, Zubirdən alıcı hərəkətlər və bu da 4-cü gol. 72-ci dəqiqə Zubir dubl edir. Zubirin 2-ci Qarabağın 4-cü qolu. Fikir verin. Müdafiənin mərkəzində Zubir çox rahatlıqla Bəhlul Mustafazadənin sanki başını gicəlləndirdi. Və sakit bir şəkildə topu dəqiq zərbə ilə qapıya göndərir.